koronavirus infeksiyasının bütün dünyada pandemiya hal alması ilə əlaqədar olaraq Azərbaycanda yaşayan əcnəbilərə də bəzi güzəşlər ediləcək. Bu barədə Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov məlumat verib. Ölkəmizdə mütəmadi giriş-çıxış etməklə yaşayan əcnəbilər və viza müddəti bitən əcnəbi vətəndaşların Azərbaycanda qalma müddəti uzadılacaq. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynovun sözlərinə görə, bunun üçün Miqrasiya Xidmətinin saytında video təlimat yerləşdirilib. Bu şəxslər Miqrasiya Xidmətinə müraciət etməklə bu narahatlığın qarşısını ala bilərlər. Sadəcə, Miqrasiya Xidməti tərəfindən bu şəxslərin müvəqqəti olma müddəti uzadılacaqdır. Pasport məlumatları, onun deməli, olduğu ünvan məlumatları deməli, elektron qaydada xidmətə təqdim edilməklə elektron qaydada qeydiyyata alına bilər. Vüsal Hüseynov eyni zamanda əcnəblərin ölkədən zamanında çıxmamasına görə tətbiq olunan cərimə məsələsinə daha aydınlıq gətirdi. Son gün tarixindən çıxa bilməmə səbəbindən onları narahat edən bir məsələdir ki, onlar müəyyən cərimələrə, müəyyən inzibati məsuliyyət tədbirlərinə məruz qala bilərlər. Biz qeyd edirik ki, əgər onların iradəsindən asılı olmayan səbəblərdən belə bir hal baş verirsə, nümunə üçün onlar qeydiyyat üçün müraciət ediblər, hansısa formada qeydiyyat tamamlana bilməyib və yaxud sistemdə belə deyək, hansısa bir texniki nasazlıq yüklənmə. Ümumi olaraq belə vəziyyətlərdə biz əcnəbilərin deməli, xeyrinə qərar qəbul edəcəyik. Dövlət Miqrasiya Xidmətinin rəisi mövcud vəziyyətlə əlaqədar yerli həm də əcnəbi vətəndaşlara yer dəyişməni maksimum azaltmağı tövsiyə edib. Qeyd edək ki, martın 3-ünə olan məlumata görə Azərbaycanda 539 Çin vətəndaşı var ki, onların 69-u fevralın 1-dən sonra gəlib. Əhməd Məmmədov, Mirəziz Mirəloğlu, ATV Xəbər.